Veysel oğlu, bu videonu sizə görə çəkirəm ki, biləsiniz. Çünki buranın sakinləri aylarla da qaynar xəttə də sizin bölgə müdürü bizə də xəbər eləyiblər. Bir daha da videonu çəkib paylaşıram ki, görəsiniz. Bir dənə işçi var. Bax, market doludur müştəri ilə. Kassada bir dənə işçi var. O da çöldə veş daşıyır. Və biz nətər eləyək? Və nətər alışveriş eləsinlər? İndi o çöldən gəlib bu müştəriləri yola salmalıdır, düzdür. Nə vaxt da kimi, bax bu boyda böyük marketdir da, oba marketi. Çox böyük marketdir. Nə vaxt da kimi bu marketdə işçi azlığı olacaq. Niyə bu müştəri gəlir, müştərilərin haqqına girirsiniz, saatlarla gözləyir. Həm də işçinin də haqqına girirsiniz. Niyə? Düzdür, elədir. Bax, biz həmişə gəlirik, bura gələndə. Axtarırsan, a bu satıcı hanı? Gözün orada yük daşıyır. Mən özüm dəfələrlə qonşuq da burada. Deyirəm, ay qızım, sizdə bir adam yoxdur, fəhlə yoxdur ki, bu siz kassanız yanında durun da. Bəlkə biri əlini qoyur atır, bu böyük maqazindir. Belə iş olmur axı mən. Yox, yox, bax, yoxdur. Bax, bu boyda tükan var, bu tükanda işçi yoxdur. Çünki işçi yazıq çöldə ancaq beş daşıyır. Belə şey olar, nəyə görə müştərilərin haqqına girirsiniz? Nəyə görə işçinin haqqına girirsiniz? Veysal oğlu, bax, bu boyda böyük tükana, oba tükanlarında işçi İminaba bu filialında, Ayna Sultana filialında yoxdur. Ha bu dəqiqə kassada yoxdur, deyil bu, görürsünüz sakinlər hamısı. Şüşədə yük daşıyır, içəridə də alıcılar. Ay sağ olun, bax bunu nəzərə alın. Nəzərə alın və işçi qüvvəsi verin bu tükanlara. Bax yoxdur, neynəsin bu cəmaat? Bu buydu tükanda, bir dənə kassada, həm bir dənə xanımda, həm çöldən beş... Oğluya bax buradan şikayət edirəm, bax baxın, oba şirkət görürsünüz. Bu boyda tükanda iki dənə işçi var. Millət də gəlir bura alış-verişə. Bir dənə kassada kimisə tapa bilmirsən. Niyə? Çünki bax çöldə, çöldə babdə mal yığırlar. Babalar mal yığsınlar, yoxsa müştərini yola salsınlar. Bir müştəri kimi bayı itiraz edirəm. Gəlmişəm alış-verişə yoxdur. Bir dənə bu boyda, obada, tükanda yoxdur. Ayna Sultana filalı. Bax, yoxdur. Ay Veysal oğlu, xahiş eləyirəm, nəzarət eləyin. Tükanlarda işçilərimiz yoxdur. Bir dənə işçi ilə bu boyda tükan idarə olunmur. Öz müştəri haqqımı istəyirəm də. Bax, gəlmişəm, bir dənə işçi tapa bilmirəm ki, mən obada alış-verişimi eləyim, kassa bombalanmış. Çünki işçi deyə çıxıb bayırda mal daşıyır. Ver də həmən bu rayona, gətir üç dənə işçi qoy. Ta aylarla da burada belədir bu vəziyyət. Bu boyda yekə tükanda bir dənə işçi qoymuşsun bura. Nə alırsan, nə götürürsən, kassada bir nəfər tapa bilmirsən. Onun əlində oca buraya heç kim gəlmir. Yoxdur, bax, kassa bombalan boş, bax, tükan bombalan boş, necə eləyindir? Bax, buradan birbaşa Veysal oğlunun rəhbəri ilə müraciət edirəm ki, işçi qoyun, işçi, deyə kassada oturası işçimiz çöldədir. Görürsən, kassada oturmalıdır, amma çöldədir. İndi kimdən alım, nətər eləyim, yığım götürmə aparım.